Erməni hərbi ekspert Qvan Ambarsunyan erməni video kanalına müsahibəsində bildirib ki, Azərbaycan ordusu bütün təmas xətti boyunca hərəkətə keçərək Zəngəzur istiqamətində irəliyib bu torpaqları tam olaraq öz nəzarəti altına alacaq. Bütün təmas xətti boyunca yaranan eskalasiya Ermənistan tərəfini çaşqınlığa salacaq və Azərbaycan ordusu tez bir zamanda Zəngəzur üzərində öz nəzarətini həyata keçirəcək. Erməni hərbi ekspert qeyd edib ki, hazırda Ermənistanın Azərbaycan ordusuna qarşı çıxa biləcək heç kimi, heç nəyi yoxdur. Paşinyanı da qınamaq olmaz. Hazırda o, dırnaqarası razılaşma siyasətinə məcburdur. Başını isə heç kim, hətta Rus cür məramları belə saxlaya bilməyəcək. Çünki bir müddət sonra onlar da Qarabağdan çıxarılacaq. Mən bunu deməliyim, çünki həqiqət budur.